qazaqlı misalçın deyir, musqalni. Musiqulu. Hə. Ey qara 200-lüyü gətirib göyə bax. Apar bunu bazarlıq elə öyə bax. Qara 200-lüyü gətirib göyə bax. Apar bunu bazarlıq elə öyə bax. Maləli qafiyə damara deydi. Sən elə deyin arzudu istəydi. Qərədə elə qırmızı yox göydi. İnanmırsan əynində köynəyə bax. Dördə olmayıb nöqsan. İndi rüfəti eyliyərəm peşman. Biraz Rəşad deyir, biraz Orxan. Qalanı da haqqı hesaba basır, iyə var. Rəşad belə istəndirmə qosağı. Sən də oyna elə bir besin qırağı. Babam çox olub nən övün qonağı. Ömrü boy əl etdiyim ki, göyə bax. Çıqal ne oldu rüfət deyilir. Mən meyxanama sənət deyilir. Mən sənətdə avtoritet deyilir. Sənə mən tapdığım təsbiyə bax. Mən yazır kitab edir məsün. Rüfət sual cavab edir məsün. Özünü qartal hesab edir məsün. Bu zərri köynəy hazır leyləyə bax. Ne deyəsən ki, necə olacaq beləsi? Alabar ələ bunun qabaqda zəlzələsi. Sənə növün iki dənə var giləsi. Elə bilin anlan da gəlib şeyə bax. Üzülümdü, gülşənimdü Qarabağ. Həməm doğma məskənimdü Qarabağ. Ala erməni deyir məhəmdü Qarabağ. Atın yemindən yiyən eşəyə bax. Üstü yadıma salmaq istəyəndə, deyə-deyə zövq almaq istəyəndə, yuxarı yadıma salmaq istəyəndə, qərib xəyallarda şikərsəyə bax. Qara bu rüfət başqa şey istəməyib. Dostumuzdur sözümdən incimiyib. Heç qohumla qurban olum deməyib. 200 manata görə şirinliyə bax. Polad mübarizdir, fəxrimizdir. Onlar doğru sözdür, fəxrimizdir. Şəhidlər ölməzdir, fəxrimizdir. Ölürsən, yaşayırsan, ölməyə bax. Onun əskərləri var, sana var. Gör nə oğullar yetirib bu diyar. Dastana çevrildi bizim Xudayar. Dumanlı dağlardakı şimşəyə bax. Qərəzliyə amma mənim canım. Yenə də bu gün bəh qaraldı qanım. Həmişi yaşlı kişiyə deyir xanım. Sən Allah bir bu nənəsi göysəyə bax. İçmək olmayır bu tafba tuluba. Elə bil yığışmısız bir xuluba. Bu nənəsinin adını yazaq YouTube-a. Sonra da bir yarım saat öpüşməyə bax.